Gəncədə ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. 35 yaşlı Suraj Abdullayev VAZ-2106 markalı avtomobillə şəhərin Üzeyir Hacıbəyov küçəsi ilə hərəkət edən zaman idarəetməni itirərək Nizami Safxozu adlanan ərazidə yol dairəsini tənzimləyən betona çırpılıb. Qəza zamanı avtomobildə olan sürücü və 6 nəfər Siraj Abdullayev, 10 yaşlı Fatimə Mirasliçenko, 26 yaşlı Ruslan Mirasliçenko, 22 yaşlı Arsen Dolçenko və 37 yaşlı Sergey Mirasliçenko ağır bədən xəsarətləri ilə Abbas Səhəd adına bir sayılı şəhər xəstəxanasına yerləşdirilə. Avtomobildə digər sərnişinə 21 yaşlı Anjela Mirasliçenko və 18 yaşlı Ramin Abdullayev Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilə. Tibbi yardıma baxmayaraq sürücü Suraj Abdullayev xəstəxanada vəfat edib. Qəzanın digər iştirakçılarının bir neçəsinin vəziyyəti orta ağır qiymətləndirilir. Hadisə şahidlərinin bildirdiyinə görə qəzaya yüksək sürət və sürücünün spirtli içkinin təsiri altında olması səbəb olub. Fərqlə bağlı Gəncə şəhər baş polis idarəsində araşdırma aparılır. Qeyd edək ki, qəzaya düşənlər qaraçıdırlar və onlar Gəncənin Natəvan qəsəbəsində məskunlaşıblar. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Gəncə.